وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله، أما بعد. محمد سورة 32-35 آيات. الله تعالى buyurur: إن الذين كفروا وصدوا عن سبيل الله وشاقوا الرسول من بعد ما تبين لهم الهدى لن يضروا الله شيئا وسيحبط أعمالهم. Şüphesiz ki kafirler, insanları Allah yolundan döndürenler ve doğru yol üzerine belli olduktan sonra Peygamber'e karşı çıkanlar Allah'a hiçbir zarar verebilmezler. Allah onların bütün əməllərini puç edəcəkdir. Ya eyyuhallazina amanu atiullaha wa atiur rasula wa la tubtilu a'malakum. Ey iman gətirənlər, Allah'a itaat edin. Peyğəmbərə itaat edin və şək, şübhə, riya, küfür və nifaq kimi şeylərlə əməllərinizi puça çıxartmayın. Allah'a itaat edin, Peygamber'e itaat edin ve emellerinizi puça çıkartmayın. İnnellezîne keferû ve saddû an sebîlillâhi thumme mâtû ve hum kuffârun felen yagfirallâhu lehum. Kafir olanları, Allah yolundan döndürenleri, sonra da kafir kimi ölenleri şüphesiz ki Allah bağışlamayacaktır. فَلَا تَهِنُوا وَتَدْعُوا اِلَى السَّلْمِ وَاَنْتُمُ الْاَعْلَوْنَ وَاللّٰهُ مَعَكُمْ وَلَنْ يَتِرَكُمْ اَعْمَالَكُمْ. Buna göre de cihatta zayıflık göstermeyin ve kafirlere üstün galip geldiğiniz zaman onları sülhə dəvət etməyin. Allah sizinlədir. O sizin əməllərinizi boş, mükafatsız buraxmaz. Mübarəkfur Rahimullah ünvan açaraq buyurur: İhbatu amelil kuffari vəl əmru bimulahaqatihim. Kafirlərin əməllərinin puç olması və onların ardınca düşməyin əmr olunması. Yəni onlarla vuruşmağın əmr olunması. Yuxbiru Teala ammen kafara və sadda an səbilillahi və xalafa'r rasulə və şaqqahu və irtadda anil imani min ba'di ma tabayyana lehul huda ennehu len yadurrallaha şey'a. Allah Teala küfreden, Allah'ın yolundan döndüren, Peygamber sallallahu aleyhi ve selleme karşı çıkan, doğru yol belli olduktan sonra mürted olan, imandan dönen hakkında haber verir ki, o Allah'a hiçbir zarar dokundurabilmez. وَاِنَّمَا يَضُرُّ نَفْسَهُ. O bununla yalnız özüne zarar dokundurur. Ve yaxsaruha yevme maadiha. Ve qayıdış günü, qiyamət günü o özünü uduzur. Ve seyuhbitullahu amalehu fela yuthibuhu ala salifi ma taqaddama min amali. Allazi aqqabahu bi riddatihi mithqala ba'udatin min khayrin. Allah Teala onun əməlini puça çıxardacaqdır. Əvvəlki əməllərinə görə ona mükafat verməyəcəkdir.
Hansı ki o əməllərin sonunda mürtəd olmuşdur. Dindən çıxmışdır. Ondan əvvəlki əməllərinə görə Allah Teala ağca qanadın çəkisi qədər olsa belə ona mükafat verməyəcəkdir. Bəli, yuhbituhu və yemhaquhu bil kulliyyə. Yəni Allah Teala tamamilə onun əməllərini kafir olduğuna görə, dindən çıxdığına görə siləcəkdir. Puça çıxaracaqdır. Kəmə ennəl həsənət yudhibnə seyyiət. Necə ki, yaxşı əməllər günahları sildiyi kimi küfür, mürtədlik də, dindən çıxmaq da insanın yaxşı əməllərini aparır. Və qad rəval İmam Muhammed İbn-i Nasr Əl-Mərvasi fi kitab-i salə an Əbil Aliyyətə qal İmam Muhammed İbn Nasr Əl-Mərvazi namaz kitabında rəvayət etmişdir Əbu Aliyyədən. Deyir ki, kənə əshabu Rasulillahi sallallahu aleyhi və səlləmə yərəvnə ənəhu lə yadurru mələ iləhə illəllahi zəmbun kəmə lə yənfəu məşşirki əməlun. Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələri o görüşdəydilər ki, Lə iləhə illallahla yanaşı heç bir günah zərər toxundurmur. Necə ki, şirklə də yanaşı heç bir əməlin də faydası olmur. Və ayə nazil oldu ki, Ətiyullaha və ətiyur rasul və lə tubtilu əmələkum. Allaha və rasuluna itaat edin, əməllərinizi puça çıxartmayın. فَخَافُ أَنْ يُبْطِلَ الذَّنْبُ الْعَمَلِ Və bundan sonra günahın da əməli batil etməsindən, puça çıxartmasından qorxdular. Sonra İbn-i Umar radiyallahu anhümədən rəvayət edir ki, قَالَ كُنَّ مَعْشَرَ أَصْحَابِ رَسُولِ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ نَرَى أَنَّهُ لَيْسَ شَيْءٌ مِنَ الْحَسَنَاتِ إِلَّا مَقْبُولٌ حتى نزلت أطيعوا الله وأطيعوا الرسول ولا تبطلوا أعمالكم. Yəni biz Peyğəmbər sallallahu aleyhi ve sellem min sahabələri, yəni o görüşdəydik ki, hər bir yaxşı əməl qabuldur. Nəhayət bu ayə nazil oldu. Allah'a itaat edin, Rasuluna itaat edin. Əməllərinizi puça çıxartmayın. Fəqulnə mə hədəlləzi yubdilu əmələnə. Və biz dedik ki, bizim əməllərimizi puça çıxardan nədir? Fəqulnə əl-kəbəir, əl-mucibət, vəl-fəvahiş. Və dedik ki, böyük günahlar və çirkin işlər. Nəhayət bu ayə nazil oldu. Nisə surəsi 116-cı ayə. İnna Allaha la yaghfiran yushraka bihi ve yaghfiru ma duna zalika limen yasha. Allah Teala özünə şərik qoşanı bağışlamır. Bundan aşağı olan günahları isə istədiyinə bağışlayır. Felemma nazalat kaffafna anil qawmi fi zalik. Bu nazil olduqdan sonra bu barədə danışmağı saxladıq. Fe kunna nakhafu ala men asaba al kebaira wal fawahish ve narju limen lam yusibha. Ve bundan sonra böyük günahlara düşən insanlar haqqında qorxar və buna düşməyən üçün isə ümid edərdik. Ümid bəsləyərdik. Thumma amara tabaraka və ta'al ibadahu l-mu'minin bi ta'atihi və ta'ati rasulihi allati hiya sa'adatuhum fi d-dunya və l-axira. Sonra Allah Teala mömin bəndələrinə özünə itaat etməyi, rasuluna itaat etməyi əmr etmişdir. Hansı ki, bu da, yəni Allaha və Rasuluna itaat etmək onların dünya və axirət səadətidir. Onları üz döndərməkdən, dindən çıxmaqdan çəkindirmiş. Əlləzi huva mubtul lil-əməl. Hansı ki, bu da
əməlləri batil edir. Və lihədə qalə tealə və buna görə Allah Teala buyurur ki, və lə tubtilu əmələkum, əməllərinizi batil etməyin. Ey bir riddəti, yəni mürtəd olmaqla, dindən çıxmaqla. Və lihədə qalə bə'dəhə və buna görə bundan sonra buyurur, İnnəl-ləzînə kəfəru və saddu ən səbilillahi thumma matu wa hum kuffarun falan yaghfir Allahu lahum. Kafir olanları, Allah yolundan döndürenleri, sonra da kafir kimi ölenleri şüphesiz ki Allah bağışlamayacaktır. Necə ki Allah Teala İsə 116-da buyurur: "İnna Allaha la yaghfiru an yushraka bih və yaghfiru ma dun zalika limen yasha." Allah Teala özünə şərik qoşanı bağışlamır və bundan aşağı olan günahları isə istədiyinə bağışlayır. Thumma qala jalla wa ala li'ibadihi al-mu'minin. Sonra Allah Teala mömin bəndələrinə buyurur ki: "Fala tahinu." Buna görə də zəiflik göstərməyin. Ey, lə tədufu anil ə'də, yəni düşmənlərə qarşı zəiflik göstərməyin. Və tədu ilə səlmi, onları sülhə çağırmayın. Əl-mühədənə vəl-müsələmə, sülhə, barışqa çağırmayın. Və vəd'il qitəli beynəkum və beynəl-küffər, özünüzlə kafirlər arasında olan döyüşün saxlanmasına çağırmayın. Fi hali quvvatikum və kəsrati ədədikum və udədikum. Güclü olduğunuz halda, sayınızın və sursatınızın çoxlu olduğu halda sülhə onları çağırmayın. Və lihədə qalə və buna görə buyurur ki, Fələ təyinu və tədu ilə səlm və əntumul ələvnə. Nə qədər ki siz üstünsünüz, zəif olmayın və onları barışqa çağırmayın. Ey fi hali uluvikum ala aduvikum fa amma idha kana al-kuffar fihim quwwa wa kathra binisbati ila jami' al-muslimin. Amma o ki qaldı kafirlər güclü olarsa, çox olarsa bütün müsəlmanlara nisbətdə wara al-imam fi al-muhadanati wa al-mu'ahadati maslaha. Əgər imam sülhdə, barışıqda məsləhət olduğunu görərsə, o bunu edə bilər. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm müşriklər, Qureyş kafirləri Məkkədən onları yayındırdıqları zaman, Məkkəyə girməsinə mani olduqları zaman onları sülhə çağırdı. 10 il döyüşün saxlanmasına çağırdı. Fəəcəbəhum sallallahu aleyhi və səlləm ilə dəlik və Peyğəmbər sallallahu aleyhi və səlləm bu işdə onlara cavab verdi, yəni qabul etdi. Və Allah Teala buyurur ki, Vallahu məakum, Allah sizinlə bərabərdir. Fi bişar azimə bin nasri və zəfər aləl-ədə və bunda da həmçinin böyük bir müjdə vardır. Düşmənlərə qarşı yardımın zəfərin olmasına. وَلَنْ يَتِرَكُمْ أَعْمَالَكُمْ. Yəni Allah sizin əməllərinizi mükafatsız buraxmaz. Ey وَلَنْ يُحْبِطَهَا وَيُبْطِلَهَا وَيُسْلُبَكُمْ اِيَّهَا بَلْ يُوَفِّيكُمْ ثَوَابَهَا وَلَا يَنْقُسَكُمْ مِنْهَا شَيْءَ وَاللّٰهُ أَعْلَمْ. Yəni Allah Teala sizin əməllərinizi boşa çıxartmaz, batil etməz, onları sizdən almaz və onun savabını sizə tam şəkildə olaraq verəcək və onlardan heç bir şeyi əskiltməz. Doğrusunu Allah bilir. Bununla kifayətlənir. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi və sallam.